Reportun Xarici Siyaset Şöbəsi ölkənin xarici siyasetine dair bütün xəbərləri, həmçinin regional və beynəlxalq gündəliyin ən aktual məsələlərini əhatə edir. Fəaliyyətə başladığı ilk gündən Report xarici ölkələrin və beynəlxalq təşkilatların Azərbaycanda akreditə olunmuş səfirlikləri və diplomatik nümayəndəliklərinin hamısı ilə fəal və sıx əməkdaşlıq edir. Xarici diplomatik korpusun rəhbərləri və nümayəndələri ilə əlaqələrin qurulması məqsədi ilə Report dəfələrlə yüksək səviyyəli diplomatları, o cümlədən Fransa, İran, Rumıniya, Qətər, İsrail, Mərakeş, İndoneziya, Əfqanistan və digər ölkələrin səfirlərini qəbul edib. 5 il ərzində Report ölkə sərhədlərindən kənara çıxmağı bacarıb. Agentliyin Gürcüstan, Rusiya, Türkiyə, Fransada xüsusi büroları fəaliyyət göstərir. Bir sıra Avropa ölkələrində fəaliyyət göstərən jurnalistlərlə əməkdaşlıq edir. Report lazımlı məlumatların əldə edilməsi və mübadiləsi məqsədi ilə xarici kivlərlə də əməkdaşlıq edir. Şübhəsiz ki, Reportun xarici siyasət şöbəsinin əsas diqqət ayırdığı məsələ Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı məsələlərin əhatəli işıqlandırılmasıdır. Agentlik Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin, habelə ATƏT-in Minsk qrupunun həmsədrlərinin görüşləri barədə oxuculara operativ şəkildə məlumat verməklə danışıqlar prosesinin gedişatını yaxından izləyir. Reportun xarici siyasət şöbəsi operativ xəbər istehsalı ilə yanaşı region və beynəlxalq siyasətlə bağlı analitik materiallar da hazırlayır. Bununla əlaqədar işimizə bölgənin müxtəlif ölkələrindən nüfuzlu və mövzunu dərindən bilən ekspertləri cəlb edirik.